NATO qoşunları Belarus və Rusiya sərhətində təlim keçirib. Avropa ölkələri isə elektrik enerjisi sektorunda Ukraynaya yardımı genişləndirmək barədə planlar hazırlayır. Qərb Kiyevə dəstəyini davam etdirərkən Rusiya prezidenti Vladimir Putin açıqlamasıyla gündəmə çevrilib. Müharibədə həyatını itirənlərin ailəsi ilə görüşən Kreml rəhbəri fevralın 24-də atdığı addıma görə peşman olmadığını bildirib. Putin Ukraynaya qarşı müharibə başlattığına görə peşman deyil. Rusiya lideri bu barədə Ukraynada döyüşən əskərlərin anaları ilə görüşü zamanı danışıb. Kreml rəhbəri valideynlərə deyib ki, Moskva hökuməti onların kədərini bölüşür. Ukraynadakı müharibə təkəbbürlü qərb hegemonluğuna qarşı bir dönüş nöqtəsidir. Hər kəs fanidir və nə vaxtsa bu dünyadan gedəcək. Bu, qaçınılmazdır. Məsələ burasındadır ki, biz necə yaşamışıq? Bəzi insanların yaşayıb yaşamadığı bəlli deyil. Amma sizin oğullarınız həqiqətən yaşayıb məqsədlərinə çatdılar. Sizin qarşınızda formal hazır ifadələrlə çıxış etmək mümkün deyil. Amma bilməyinizi istəyirəm ki, şəxsən mən və bütün Moskva rəhbərliyi kədərinizi dərindən hiss edirik. Başa düşürük ki, övlad itkisini heç nə əvəz edə bilməz. Putinin geri addım atmamasına qarşılıq olaraq NATO qoşunları Belarus və Rusiya sərhədində təlim keçirib. Polşanın sözü gedən ölkələrlə həm sərhəd ərazilərində keçirilən Tumak 22 manevrlərində 2000-dən çox NATO hərbiçisi iştirak edib. Təlimlər zamanı su maneələrinin keçirilməsi, hücumun dəf edilməsi və əks hücum əməliyyatları məşq edilib. Manevrlərə minədək hərbi texnika cəlb olunub. Bundan əlavə, Avropa Komissiyası Polşada yeni enerji mərkəzinin yaradılması üzərində işləyir. Avropa ölkələri də elektrik enerjisi sektorunda Ukraynaya yardımı genişləndirəcək. Bu barədə Avropa Komissiyası məlumat yayıb. Bildirilib ki, Alyans Rusiyanın Ukraynanın mülki infrastrukturunu qəsdən bombalamasına görə əziyyət çəkən Ukrayna xalqı ilə həmrəydir. Bu səbəbdən Litvadan 200 orta ölçülü transformator və böyük avtotransformatorlar, Latviyadan orta ölçülü avtotransformatorlar, Rumıniyada yerləşən Rescue ehtiyatından 40 ağır generator təchiz ediləcək. Bu generatorların hər biri kiçik və orta ölçülü xəstəxanaları fasiləsiz enerji ilə təmin edə bilər. Bu arada Ukraynanın bütün işləyən atom elektrik stansiyaları yenidən milli energetika sisteminə çıxış əldə edib. Bunu Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktoru Rafael Grossi deyib. Onun sözlərinə görə Ukrayna ərazisində fəaliyyət göstərən bütün AES-lər, o cümlədən Zaporojye AES, bu həftənin əvvəlində elektrik enerjisi təminatının tamamilə itirilməsindən sonra yenidən milli energetika sisteminə çıxış əldə ediblər.